Fəridəsən, ölüm haqqında, ölümün gerçəkləri, dünya həyatının vəhdətliliyindən bəhs etdin. Mən də yenə bu mövzuya toxunmaq istəyirəm, əlavələr etmək istəyirəm. Nə dediyim kimi, bütün insanlar əslində biz bilirik ki, hər birimiz öləcəyik. Bunu bilirik. Amma bəzi insanlar ölümü unudurlar və ölümü unutmaq, daha doğrusu yadlarına salmaq istəmirlər və yadlarını salmaq istəməməklə elə düşünürlər ki, Allah qarşısında məsuliyyətdən qaçacaqlar və yaxud da ki, ölüm onlara gəlib çatmayacaq. Amma heç elə deyil. Heç gözləmədikləri anda hər birimizə, bu mənə də aiddir, sənə də aiddir və bütün insanlara aiddir. Heç gözləmədiyimiz anda ölüm bizi yaxalayacaq. Və ən əsas odur ki, Allah bizə ölümümüzün, ölüm tariximizi, vaxtımızı, zamanımızı bildirməyib. Amma Allah Quranda ayədə bildirir ki, şeytandan Allaha sığınıram. O, vaxtı müəyyən edilmiş bir yazıdır, deyir. Yəni, var və Allahın bu mütləq bir əmridir ölüm. Və bir də ayədə Allah buyurur ki, şeytandan Allaha sığınıram. Biz sizi imtahan etmək üçün insanlara Allah buyurur ki, həyatı və ölümü yaratdıq buyurur. Dünya həyatının isə bayaq dediyim kimi müvəqqəti olduğunu Allah bildirir bizə ayələrdə. Və dünya həyatı haqqında Allah bir ayədə buyurur, şeytandan Allaha sığınıram, oyun əyləncədir. Başqa bir ayədə keçici müvəqqətidir dünya bir ayədə həyatında. Bir də qeyd edir ki, biz yeryüzünü sizin üçün süslü bəzədik, onu sizin gözünüzdə daha yaxşı göstərmək üçün. O bir ayədə inşallah Rəbbimiz məala deyirəm ona. Yəni, müəyyən bir müddətdən sonra hər şey məhv olub, bir çöp-çöpə dönəcək. Hər an insanlara uyarır və Rəbbimiz bildirir ki, bu dünya müvəqqətidir, bu dünyanın bərbəzəyinə aldanmayın. Bu dünyanın müəyyən bir müddətdən sonra sonu olacaq, bitəcək və əzəli əbədi dünya deyilən bir yer var və insanlar ora tələsməlidirlər və tələsəcəkləri yerində haraya gedə biləcəklərini bu dünyada seçim etməlidirlər. O da insanların özlərinin əməlləri ilə, Allaha nə qədər təvəkküllü olmağı ilə, nə qədər Allahı yaxın bilmələri ilə insan öz sirrini, məncə, misal, Allaha açmalıdır. Çünki hər şeyin Allahdan olduğunu bilən insan, kamil insan bilməlidir ki, hər şey Allahdan gəlir və bunu verən Allahdırsa, mütləqdə insan öz sirrini Allaha açmalıdır. İnşallah, doğru. Bayaq dediyimiz kimi, yəni DNT-mizdə, xromosomlarımızda, hüceyrəmizin içindəki hər şeyi, yəni atomlarımıza qədər Allah dünyada bilir hər şeyi. Allah bir ayədə buyurur, zərrəni və zərrədən daha kiçiyini də bilir. Və bunu bilən, bunlara hakim olan Allah demək ki, yəni hər sözümüzü, hər ehtiyacımızı Rəbbimizə bildirəcəyik. Və dünya həyatında da yenə də mövzumuza biraz qayıtmaq istəyirəm. Dünya həyatında Allah bizi bayaq ayəni xatırlatdım. Allah buyurur, şeytandan Allaha sığınıram, sizi imtihan etmək üçün yaratdım, deyir. Ölümü və həyatı sizi sınamaq üçün yaratdım. Sınav da nə üçündür? Rəbbimizə sədaqətli qalacaqmı, vəfa göstərəcəkmi, Qurandakı əmrlərini yerinə yetirəcəkmi, yoxsa dünyaya və nəfsimizə uyub? Çünki dünyanı Allah həqiqətən sırf imtihan üçün bərbəzəkli yaradıb. Eyni zamanda bu imtihan ünsürlərindən biri şeytandır, nəfsimizdir və davamlı bizi Allahın əmrini və qoyduğu hədləri pozmağa təşviq edir. Amma Allah bizə bir iman verib, vicdanımızla bizə daim ilham edir, Quran kimi bir nur göndərib, öyüd nəsihət zikir göndərib bizə və Allaha seviriksə inşallah, səmimi möminlər olaraq, biz nə qədər nəfsimiz bizi dünyaya meyil etməyə sövq etsə də, təşviq etsə də, biz Allah qorxumuzla, Allah sevgimiz və Allah qorxumuzla biz bundan çəkinərik. Və Allah sevgimiz, Allah qorxumuz necə yaranır? Bu da ki, təbii ki, Rəbbimizi tanımaqla. Rəbbimiz Quranda da, ayələrdə də buyurur, göylərə, yer üzünə baxın, bitkilərə baxın, canlılara baxın, insanın özünə baxmanı istəyir, özümüzə baxmamızı istəyir, Allahın yaradanımızın böyüklüyünün dəlillərini görməyimiz üçün. Və Allah burada da və Rəbbimizi tanıdıqdan sonra artıq, yəni o hər şeyə hakim olduğunu, hər şeyi eşitdiyini, gördüyünü, bildiyini, hər şeydən xəbəri olduğunu bilirik, öyrənirik. Təbii ki, həm düşünərək Allahın kainatdan yaratdığı dəlillər üzərində,
də eyni zamanda Rəbbimizin bizə zikir olaraq endirdiyi, öyüd nəsihət kimi göndərdiyi Qurani kərimi də ayətləri də oxuyub, oxuyub əməl edərək bunu öyrənirik, Rəbbimizi tanıyırıq. Rəbbimiz çünki bizi Quran, bizə özünü Quranda da tanıdı və eyni zamanda Quranda buyurur ki, ətraf aləmə də bax, göylərə bax, kainata bax, yerə bax, canlara bax və dünya həyatını da imtihan olaraq yaradır. Bəlbəzək də var, yaxşılıq və pisliyi birlikdə yaradır. Və yaxud da ki, belə deyim, gözəlliyi və çirkinliyi də dünyada birlikdə yaradır. Şərdir, yaxşılıq, xeyirdir, hamısını bir yerdə yaradır. Bütün bunlar nə üçündür dünya həyatı? Məsəl üçün, cənnətdən Allah bəhs edəndə orada ancaq xeyir, gözəllik, yaxşılıq olduğunu bildirir. Cəhənnəmdən bəhs edəndə isə tam əksini görür. Dünyada isə bunların ikisi də birlikdədir. Yaxşılıqlar da, pisliklər də, şər də, xeyir də. Nə üçün? Sırf Allah insanı bu şeylər içində imtihan etmək üçün yaradı. Və biz də imtihanlar, hadisə, Allah başımıza müxtəlif hadisələr gətirir. Misal üçün, deyim ki, bu xeyirli hadisə də ola bilər və yaxud da ki, şər kimi görünən hadisə də ola bilər. Şər kimi görünən deyirəm, çünki Allah bizim üçün hər zaman xeyir istəyir. Şər kimi görünən hadisələr sadəcə bizim üçün, bizi imtihan etmək üçün yaradır. Amma başımıza gələn hadisələr nə olursa olsun, biz yenə də əsas məqsədimiz nədir? Allaha ibadət etmək. Bu hadisədə, hər hadisədə Allaha sadiq qalmaq, ona şükr etmək, Rəbbimizə daimi Allah, Rəbbimiz haqqında müsbət fikirdə olmaq. Misal üçün, şər kimi görünən hadisə başımıza gəlirsə, Rəbbim mütləq bunun mənim xeyrim üçün yaradır. Mütləq bir xeyri var, bir hikməti var. Mən bilmirəm, amma Allah üstün ağıl sahibidir. Rəbbimin ağlı məndən üstündür. Mən Rəbbimin bir təcəllisiyəm deyərək Allaha təvəkkül edərik. Allaha hüsnü zənn edərək, yəni Rəbbimiz haqqında müsbət düşünərik. İnşallah. Və Rəbbimizin bu Qurandakı Allahın əmrlərini yerinə yetirərək ruhumuz, şuurumuz, ağlımız açılır. Ruhumuz getdikcə, əxlaqımız getdikcə yetkinləşir, kamilləşir, formalaşır. Bu cür. Və yenə dediyim kimi, bunun üçün Allahı yaxşı tanıyıb, dərin üzərində düşünərək, Rəbbimizin böyüklüyü, qüdrəti üzərində düşünərək, Rəbbimizi yaxşı tanıyıb və təbii ki, dua edərək Allaha bizə böyüklüyünü qavrat deyə ya Rəbbim. Və Rəbbim özünü sevdir, güclü Allah sevgisi və güclü Allah qorxusu ver deyə dua edərik. Və eyni zamanda feyli dua olaraq da Quranı oxuyarıq, ətrafımıza Rəbbimizin dəlillərinə baxarıq, düşünərik və Rəbbimizə yaxınlaşmağa çalışarıq. Bir yolu həm Allahın yaratdığı varlıq dəlilləri üzərində düşünərək Rəbbimizə yaxınlaşmağa, digər yolu da Rəbbimizin Quranda qoyduğu əmrləri çərçivəsində yaşayaraq Rəbbimizin sevgisini qazanmaqdır. Çünki bir tək sevgilimiz var əslində, Allahdır bizim sevgilimiz. Digər yaratdığı misal üçün, Fərdə, mən səni sevirəm, amma nə üçün sevirəm? Sırf Allah rizası üçün sevirəm. Zaten Allahın da bizdən istədiyi, bəli, sadəcə Allahın bizdən istədiyi səmimi sevgidir. Səmimi sevgi varsa iman da var, iman varsa Allah eşqi də var. Allah eşqi də varsa, deməli, Allahı yaradanın olduğunu, bizi yaradanın olduğunu insan dərk edir. Allah özünün bütün ayələrində də hər an insanı uyarır və insan nankordur. Allah onu nə qədər uyarırsa, insan özü Allahdan özünü uzaqlaşdırır, haşa hər şeyin özündən olduğunu bilir. Amma Rəbbimiz özünün səmimiyyəti ilə, özünün sevgisi ilə nə qədər də olsa yenə də insanları özünə yaxınlaşdırır və cənnəti qazandırmaq üçün onları etdirir. İnsan isə bunun sanki fərqində deyil və hər şeyin özündən olduğunu bilərək Allahdan uzaqlaşmağa çalışır. Amma Allah özü insanları bütün ayələri ilə verir, qeyd edir, imtihanlar edir, yenə də insanları düşünərək edir. Haşa, bəzən insanlar deyir ki, bu imtihan mənim nəyimə lazım idi, niyə oldu, niyə belə oldu, bu cür olmasa daha yaxşı olardı. Əslində onun fərqində deyir ki, Allah onu sevərəkdən bilir, sevdiyi üçün edir ki, cənnət qazandırmaq üçün edir inşallah onu. İnşallah. Bir də doğru buyurdun Fəridə. Rəbbimizi hər an düşünmədikcə, yəni Allahın böyüklüyü üzərində düşünmədikcə ona görə
qayaqlarım, onu yenə də vurğulayırdım ki, Allahın varlıq dəlilləri üzərində və biz hər dəfə verilişlərimizdə də Allahın varlıq dəlilləri olan iman həqiqətlərini danışırıq dinləyicilərimiz üçün, həm özümüz üçün təbii ki, biz də aciz qullarıq. Nəyə görə? Davamlı şəkildə Rəbbimizin böyüklüyünü, qüdrətini xatırlayıq, ona möhtac olduğumuzu, aciz qul olduğumuzu xatırlayıq. Yoxsa insan təkəbbürlənib özünü yetərli görərsə, haçan Allahdan uzaqlaşar və dünyaya uyaraq artıq öz başına məsuliyyətsizcə yaşamaya başlayar və bunun da nəticəsi nə olar? Allah qorusun, yəni axirətdə Allahın huzurunda çox utanacaq və cavab da verə bilməyəcək. Çünki zaten verəcəyi bir şey də olmayacaq. Doğru. Bu dünyadan o dünyaya aparacaq bir payı olmayacaq. Allah qorusun, onda insan belə durub, yəni mümin insan fikirləşəndə ki, Allah qorusun, onun sonrası necə olar? Həqiqətən də dəhşətə gəlir ki, yəni Allah bizi uyarır, bizi göstərir, hər şeyə bizi hazırlayır. Sadəcə insana qalan Allaha sığınmaq, Allahdan hər şeyin Allahdan olduğunu bilmək və Allahın ki, o Quranda birləşdiyi, göstərdiyi bütün sərhədləri, bütün sərhədləri özündə təcəlli etdirmək. Zaten sən özündə bunu etmirsənsə, qarşısındakı bunu, sən onu edə bilmərsən, mütləq insan özündə bunu görməli, qarşısındakından sonra bunu istəməlidir və yaxud da ki, insan özündəkini görməsə, qarşısındakını görə bilməz. Bütün bunları inşallah biz hardan bilə bilərik? Çünki bizi yaradan bir qüvvə var. O bir nə sən, nə mən bunu aldatmaqla, anlatmaqla deyil. Yəni biz bunu özümüz anlatmırıq. Bunu inşallah Rəbbimiz birə uyarıcı olaraq Quranı göndərir. İnşallah bunları Peyğəmbərimizin yolu var. Peyğəmbərimizin yolu ilə gedirik. İnşallah. Və hər an Allah bilirik. Yəni Allah insanları imtihan edir. Və inşallah Allah bizi bu imtihanlardan, mükəmməl çıxanlardan etsin və eyni zamanda yəni Allah bizi heç vaxt özündən uzaqlaşdırmasın. İnşallah, inşallah Rabbimizdən qovamız. Və bir də qısaca olaraq, son olaraq Fəridə nəyi demək istəyirəm? Dünya həyatı müvəqqətiliyi ilə bağlı. İnsanlar aldana bilərlər, yəni. Elə bilərlər ki, bilirsən insanlar bir də nə aldadır. Davamlı şəkildə ölüm olsa da doğumların da olması. İnsanlar ölsə də yenilərinin doğulması. Bir də ki, ölümü düşünmək istəməmələri. Dünya həyatı, cah-cəlal, yəni bərbəzək, istər ziyafətlər olsun, istər toylar, qonaqlıqlar və s. Bir də dünyadakı mövsümlərin də ardıcıllığı, misal üçün, hər fəslin ardıcıl gəlməsi və s. Sanki hər zaman belə davam edəcəkmiş kimi. Və insan onda, yəni bəzi insanlar, yəni əgər Qurandan Rəbbimizin xatırlatmalarından uzaq yaşayırlarsa, onda unudurlar ki, bir daha ki, misal üçün, bahar fəslinə mən çıxmaya bilərəm. Həqiqətən elə də olur. Və hətta ölüm haqqını bəzi insanlar deyirlər ki, misal üçün, filankəs vəfat etdi, cavan idi, deyir. Bunun heç bir nə yaşı idi, nə idi? Və yaxud da ki, Allahın möcüzəsinə bax ki, yəni, eyni anda doğulan və yaxud da ki, eyni anda ölən insan. Nə doğulmaq eyni anda o doğulan uşağın əlindədir. Və yaxud da ki, eyni anda ölən də insanın əlində deyil. Nə insan möhtaçlıdır. İstəsə, əgər istəyirsə, ölümün qabağını ala bilərsə, alsın. Görürsə, heç o əsla mümkün olan bir şey deyil. Bu mümkünsüz bir şeydir. Və nəyi demək istəyirdim? Aha, demək ölüm haqqında bu görüşümdə və ya deyirlər ki, filan kəs vəfat etdi deyərkən deyirlər ki, dünən ilə görüşmüşdük görünən. Həmin adam da dostları ilə görüşəndə bunun son görüşü olduğunu heç bilməz. Yəni, tamamilə gözləmədiyi anda ölüm gəlib haqlayır. Belə olur və və əgər o insan Allahın varlığının və Allahın onun üzərinə qoyduğu məsuliyyətin şuurundadırsa, əgər Quranı bilirsə, oxuyursa, ayətləri alınıb-tutaraq həyatına tətbiq etməyə çalışırsa, inşallah Allahdan Allahın rəhmətini, Allahın cənnətini ümid edə bilər. Axirətdə, məhşər günündə Allahın huzurunda inşallah yəni o imtahanla hesaba çəkildikdə imtahanı keçəcəyini belə deyim, ümid edə bilər. Amma əgər o cür məsuliyyətsiz şəkildə Allahı tamamilə unudaraq Rəbbimiz
tənzih edirəm. Allahın nimətlərinə zərrə qədər şükür etmədən, başına gələn hadisələrə, misal üçün kədərlənən, ki, kədərlənmək şirkdir. Haşa Allah, Allaha sən niyə bunu etdin deməkdir, Allah qorusun. Üsyandır. Üsyandır. Və yaxud da ki, qəzəblənən, qəzəbləndikdə qəzəbini boğmayan və yaxud da ki, heç bir insana ömrü boyu heç yardım etməmiş olan və bütün bu şeylər, bu cür insanlar da var və yaxud da ki, Allah üçün həyatının tamamilə bütün həyatını Allah üçün yaşayan insanlar da var. Təbii ki, onların ölümləri Allah Quranda bildirir, şeytandan Allaha sığınıram, ölümləri ilə onların yəni ölümləri bir mi olacaq deyir onların, yəni nəticələri üçün axirətləri məalən yadında qaldı, kim deyirəm Allah həfəsin ayəni. Yəni bir sual var, suala Könül Ələzadə yazıb, Könül xanım, indi mən cümləmi bitirib ki, tamlayıb sizə yazacam inşallah, daha doğrusu cavablayacam inşallah. Və bir də ki, insanları bir də nə çaşdırır, bayaq dediyim kimi Fəridə, o dünya həyatının davamlı şəkildə, elə bilir fəsillərin davamlılığı və ya ölənlər varkən eyni zamanda doğumların da olması və belə bir misal çəkeyim, düşünün ki, heç doğum olmayacaq və insanlar bir-bir öldüklərini görürlər ətrafda. Hər kəs bir-bir ölür və həmin o insan nə düşünər? Bir gün növbü mənə də çatacaq, mən ölür. Yəni, dünyada belə bir qanun olsaydı, heç doğum olmasaydı və onda daha yaşlatılırdı. Amma bir tərəfdən ölüm olarkən, bir tərəfdən yeni körpələrin olmasıyla və ya mövsümlərin davamlılığıyla Allah əslində dünyada çox incə, nizamlı və eyni zamanda çox möhtəşim imtihan sistemidir. Bir dini sən deyirsən, Füsalə, mənim yadıma bir şey düşdü. Yəni, bəzən görürsən ki, kimsə deyir ki, məsəl üçün, filan kəs daha ağır bir vəziyyətdədir. Artıq bunda ölüm var, ölüm başlayır. Bəzən gözləyirsən ki, bu indi bu insan bu yaxınlarda və bir saniyələrdə ölər. Amma əksinə həmin o ölümü gözlənəcək insanla o küçədə həmin an büyürüb qaçan uşaq arasında heç bir fərq yoxdur. Hı. Çünki ola bilər ki, yəni Rəbbimizin sirri özü bilər. Heç o qədər də heç kim açmayıb Rəbbimiz sirrinin çoxunu. Yəni, eyni anda ola bilər ki, bu xəstəliyini gözləyirsən ki, bu saat ölər, o ölməz. Amma o uşaq qəza nəticəsində, avtomobil qəzasına düşər, nəticə bir hadisə olar, yəni orada yəni ölə bilər də. O insanla, ölümü gözləyən insanla, normal insan arasında, ölüm bahəsində heç bir fərqi yoxdur. Yəni, ölümün gələcəyi anı ancaq Rəbbimizdən başqa heç kim bilə bilməz. İnşallah, inşallah. Və bir dənə də misal çəkmək istəyirəm. Yəni, bu misalları nəyə görə deyirəm? Sırf xatırladıcı olsun deyə həm özümüzə, həm də dinləyicilərimizə inşallah. Nəyə görə həm özümüzə deyirəm? Təbii ki, biz də aciz can insanlarıq. Biz bunları danışarkən eyni zamanda özümüzə də xatırlatmadır bütün bunlar. Bəli. Çünki biz də Allahın qullarıyıq. Və bir də misal üçün belə bir şey istəyirəm dinləyicilərimiz. Təsəvvürlərində canlandırsınlar. Görürlər ki, bilet alırlar, məzuniyyətə çıxırlar artıq işdən. Nə gözəl, yəni məzuniyyətini çox gözəl yay keçir, məzuniyyətini çox gözəl bir tərzə keçirmək istəyir. Misal üçün, dünyanın hər hansı bir gözəl göşəsinə bilet alıb, oraya gedib, orada ailəsində birlikdə keçirmək istəyir. Nəsə, bilet də alır, oteli də rezervasiya eləyir, gəlir, çatır otelə və sonra deyilir, görür ki, günəşli hava, gözəl hava, deyir ki, dərhal tez otağıma girim, otel otağıma girim, daxil olum, əşyalarımı qoyum, üstümü dəyişdirim, tez gedim plaja, günəşlənim, çimim, günəşlənim, ailəmlə birlikdə istirahət edim və elə bu zaman yaxınlıqdan bir səs eşidir. Yaxın yerdən səs eşidir ki, saat 8-də qalxışa gecəcəksən və çaşır o insanda və gözünü açır bir neçə saniyə şüur özünə gəlir və görür ki, əslində, misal üçün, anası da onu çağıran, işə yatıb qalmamaq üçün anası çağırır onu, oyadır yəni və dünyada və Quranda da baxanda, görürük ki, eyniylə ölümdən sonra diriliş də bu cür olacaq. Allah ayədə buyurur ki, şeytandan Allah'a sığınıram. Çağırıcının yaxın bir yerdən çağırdığı zaman, yəni öldüyümüz zaman çağırıcı yaxın bir yerdən çağıracaq və
məhşər günü üçün çağırır, yəni Allahın qarşısına haqq hesab üçün çağırır, hesaba çəkinmək üçün çağırır. Və indi yenə də bəlkə həmin o şey, o yuxu idəsində necə təəccüblənər də ki, hər şey, hətta günəşin istiliyini, hava, yüngül əsən mehi belə hiss edirdim. Oteldəydim, oteldə əşyalar, otel əşyalarına da toxunurdum. Hətta orada rezervasiya qeydiyyat kağızına imza da çəkdim. Yəni, bütün bunlar çox gerçəkdir. Onu həddindən çox inandırıcı gerçəkdir. Yuxuda idi, ta ki oyanına qədər. Onu tam bütün gerçəkliyini hiss edir. Və dünya həyatı da bu cürdür əslində. Allahın bizə göstərdiyi görüntülərdir, bir imtihan mühitidir yaradır. Burada yaşayırıq, burada öləcəyik inşallah. Və Allahın izni ilə də ahirətdə gözümüzü açacaq, çağırıcı yaxın bir yerdən bizi çağıracaq. Allahın üzrünə məhşərə çağırmaq. Və ən əsas odur ki, peşman olmamışdan əvvəl Rəbbimizin bizə göndərdiyi kitabı, Quranı oxuyaq. Rəbbimizin orada əmrlərini yerinə yetirir. Rəbbimizi yaxşı tanımaq üçün çox dərin düşünək, hər an şükür edək, nemətlərini düşünək, üzərimizdəki, ətrafımızdakı nemətlərini. Allaha çox şükür edək və Quranda Rəbbimiz bizdən nə istəyir? Ona öyrənək, Rəbbimizin əmrlərinə çox ciddi yanaşmağa cəhd edək inşallah. Fəridə, bəzi inşallah yekunlaşdıraq deyirəm, inşallah. Amma yekunlaşdırmamışdan əvvəl mən istəyirəm hər zaman da tamaşaçıyam. Dinləyicilərimizin sualları var. Dünyada bu qədər uşaq ölümü var. Bunun hikmətindən danışa bilərsiniz. Sevinç xanım yazıb. Sevinç, bu əslində Allahın bir elmini, təbii ki, biz əslində belə deyim, dünya həyatı elmi cəhətdən də sübut olunub artıq. Yəni, hər şey sadəcə görüntüdən ibarətdir. Sadəcə görüntüdən ibarətdir. Yəni, buyur, bu xəstəlik də əgər biz bunu götürsək, uşaq ölümünü və yaxud da ki, başqa ölümləri götürüb imenli xəstəliklərlə, başqa tutaq ki, biri travma ilə doğuldu, tutaq ki, biri hansısa bir ağır xəstəliklə doğuldu, nə iləsə doğulubsa, ölüm yenə də bayaq qeyd etdiyimiz kimi səbəbdir. Bu da yenə Allahdan gələndir. Şey kimi qəbul etməliyik. Yəni, bu ölümü biz belə də qeyd edək ki, yəni ölümü o qədər də dəyərləndirsək, artıq onu haşa biz gözümüzdə böyütmüş olarıq. Yəni, ən əsası biz hər şeyin Allahdan olduğunu və bir gündə yenə də Allaha qayıtmağını və hər şeyin Allahın hikmətlə yaratdığını bilməmiz əsas önəmlidir məncə. İnşallah. Orada. Bir də ki, sevincim, bir də uşaq ölümünün hikmətinə, yəni bayaq Fərdi sən dedin ki, indi müasir dövrdə kvant fizikasının da artıq sübut etdiyim, kvant fizikası deyil də, yəni elmi cəhətdən istər o göz görüntümüz, istər digər duyğularımız, yəni bu dəqiq elmi faktdır ki, hər şey beynimizdə yaşayır. Ümumiyyətlə, bütün həyatımız bir görüntüdən, bir hologram, bir sistemin içində yaşayırıq. Və yəni, o uşaqların əslində Allah, təbii ki, insana zərər, əziyyət etmək istəməz. Allah Quranda da buyurur, şeytanın Allaha sığınıram. Allah buyurur ki, Allah sizə niyə əzab etsin, əziyyət versin ki? O uşaq ölümləri, əslində o uşaqları o cür bizə elə gəlir ki, onlar əziyyət çəkirlər ölərkən və yaxud da, misal üçün, Suriyadakı o körpələrin qətlə yetirilməsi. Əslində, Allah onların ruhlarını, canlarını gözəlliklə alır. Bizə o görüntü şəklində Allah göstərir. Bu da nəyə görədir? Bizim İslamı himayə hissimiz, duyğumuz müsəlmanlar olaraq güclənsin, artsın və müsəlmanların necə zülm altında olduğunu necə əzildiklərini göstərmək üçün zaten Allah hər şeyi bir hikmətlə yaratdığına görə, yəni onların bir-birinə sıx birləşməyini və zaten sıx birləşsə bu cür çətinliklər, bu cür ölümlər, tək uşaq ölümü yox, dünyada baş verən hadisələr də olmaz. Yəni, bunların hamısını Allah bir görüntü olaraq bizə göstərir. Bayaq da qeyd etdiyimiz kimi, bu da imtihanın sirridir. Bəli, imtihanın sirridir və Allah da buradan, bu imtihandan insanların necə çıxmasını yenə də özü bilərəkdən edərək, insanın daha layiq çıxmasını inşallah bilərəkdən edərək, yəni bunlarda insanların kamilləşməsində, yəni Allaha sığınmasında hər şeyin Allahdan olduğunu bilməsini yenə də uyarır. İnşallah. Könül Əlizadə də sual verir ki, bəs niyə insan ölümü özündən uzaq görür? Çünki
yenə dediyim ki, dünyanın Allah ayədə də buyurdu ki, dünyanın bərbəzəyinə inanırlar. Dünyanın əbədi olduğunu, yəni Allahı düşünmək istəmirlər, böyüklüyünü qavramaq istəmirlər və ölüm sanki yox olmaq kimi görürlər bir ölümü. Axirət inancı yoxdur deyə. Zaten onlar mömin əxlaqına uyğun olmayanlardır. Mömin heç vaxt ölümü özündən uzağa görməz və hər an öləcək. Və hər an imtihan olunacaq bilərək mömin əxlaqını təcəlli etdirir. O, imanı zayıfəti və eyni zamanda cahil insanlara daha çox aiddir. Möminlər ölümü sanki deyəndə həqiqətən bir qurtuluş kimi görürlər və imtihan olunacaqlarını bilərək bu ölüm üzərində, layiqli çıxmaları üzərində bu dünyada mübarizə aparırlar. İnşallah. Bir də ki, Quranda da Allah, yəni biz də Quranı oxumamışdan əvvəl cahillər idik. Bilgisiz idik həqiqətən. Ölüm gerçəyini təbii ki, hər kəs öləcəyini bilir. Amma axirət haqqında imanımız zəif idi, bilgimiz zəif idi. Amma Allah iman gətirərək, Quranı oxuyaraq, biz Allahın lütfi ilə biz də yəni, axirətin varlığını və qəti bir həqiqət, gerçək fakt olduğunu Quranda Allahın bizə bildirməsi ilə biz öyrəndik inşallah. Və ona görə də o insanlar ki, yəni ölümü özündən uzaq gör, əslində qaçaraq özlərini sadəcə aldadırlar. Bəli, yəni də bayaq dediyimiz kimi könül bu insanı heç nə qazandırmaz. Əksinə, yəni axirətdə əbədi həyatı məhv olmuş olur. Məryəm Allah verdiyi və mərhaba yazıb. Salam. Salam. Bu qədər. Məncə, Fəridə. Bəli, i̇nşallah bugünkü verilişimizi yekunlaşdıraq yayımımızı. Əgər artıq görürəm ki, suallar yoxdur, olan suallarda cavablandırdığımızı düşünürəm Allahın izni ilə. Və belə, əziz dinləyicilərimiz, yenə də son olaraq mən istəyirəm saytımız haqqında məlumat verim. Bir dəqiqə. Demək, Səsli Məqalələr saytından, hal-hazırda bizi Səsli Məqalələr saytının Facebook səhifəsindən canlı yayımda dinləyirsiniz. Bundan əvvəlki yayımlarımızı da həmin səhifəyə, Facebookda Səsli Məqalələr səhifəmizə daxil olaraq rahatlıqla istənilən yayımımızı dinləyə bilərsiniz. Orada da bir-birinə fərqli, maraqlı mövzulara toxunuruq. İstər elmi məlumatlar, Allahın varlıq dəlillərini göstərən elmi məlumatlar verir və əxlaqi imani, Quran əxlaqı mövzularına toxunuruq. Və eyni zamanda bizim bayaq YouTube və Instagram, eyni zamanda Facebook səhifələrimizi dedim. Əsas saytımız seslimeqaliler.com web saytımızı sizə xatırlatdım. Amma eyni zamanda onu da qeyd edim ki, bizim telefonlarda, Android telefonlarda Play Market'dən daxil olaraq Səsli Məqalələr applikasiyamızı